Sağlam həyat tərzi həm də sağlam qidalanma tələb edir. Ancaq bəzən bunu bacarmırıq. Xüsusilə də oturaq şəraitdə işləyən və gündəlik daha az hərəkətdə olan şəxslər belə problemlə üzləşirlər. Ya yemək vaxtlarını düzgün bölə bilmirlər, ya da qida rasionu seçimində daha asan yol axtarırlar. Mən sağlam qidalanmağa çalışıram. Süd, nə bilim, belə bir şeylər istifadə etmək lazımdır. Çoxlu gün ərzində su istifadə etmək lazımdır. Adam nə qədər az qidalansa, yəni ehtiyacına uyğun qidalansa, hərəkətdə olsa, faydalı hər işlərlə məşğul olsa, o ömür uzun olar. Çox çətin olacaq. Gərək kədərsə yediyi də həzm eləyəsən. Qida Təhlükəsizliyi İnstitutunun baş mütəxəssisi Nərmin Ağalarovanın sözlərinə görə, oturaq həyat sürənlərin qidalanması balanslı şəkildə olmalıdır. Yəni, yağlı məhsullardan daha az istifadə edilməli, təbii qidalara üstünlük verilməlidir. Oturaq həyat tərzi keçirənlərin qida rasionunda meyvə və tərəvəzlərin önəmi olduqca böyükdür. Çünki meyvə və tərəvəzlər yüksək miqdarda vitamin mineral ehtiva edir və daha az kalorilidirlər. Əksər meyvə və tərəvəzlər liflə zəngin olduğu üçün orqanizmdə daha uzun müddət toxluq hissi yaradırlar. Həkim Şəmsiyyə Namazova isə deyir ki, oturaq həyat tərzi keçirən şəxslərin normadan artıq qida qəbul etmələri gələcəkdə müxtəlif xəstəliklərə səbəb ola bilər. Piyilənmə, xolesterin mübadiləsinin pozulması, ürək-damar sistemində tıxanıqlıqlar, tromboların yaranması və əlaxirə və s. Bəzən biz praktik müşahidələrimizə əsaslansaq görürük ki, hətta cavan 40-45 yaşlarında olan insanlarda bu xəstəliklər daha çox irəli gedibdir. Onların fiziki aktiv həyatının zəifləməsindən və düzgün qidalanmanın olmamasından irəli gəlir. Həkimin sözlərinə görə, oturaq işlə məşğul olanlar tez-tez su içməlidirlər. Ancaq bunu çay ilə əvəz etmək tövsiyə olunmur. Belə insanlar eyni zamanda gündəlik idmanla məşğul olmalı və daha çox hərəkət etməyə çalışmalıdırlar. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatının statistikasına görə dünya əhalisinin 60%-nin fiziki aktivliyi aşağıdır.